Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hazırda dünya tarixinin ən isti həftəsini yaşayır. Proqnozlara görə temperatur daha da yüksək ola bilər. Axar, azla istinadən bildirir ki, bu barədə Guardiana nəşri yazıb. Nəşrin məlumatına görə, iyulda temperaturun 120 min il ərzində ən yüksək olacağı ehtimalı yüksəkdir. İyulun 3-dən 10-a kimi dünyada ən isti həftə yaşanıb. Meteoroloqlar bunun son olmadığını deyirlər. Atmosferdəki yüksək karbon qazı və Atlantik okeanı üzərində qeyri-adi güclü külək zolağı artıq hava şəraitinə təsir edib. Xüsusilə Yunanistan, İspaniya, İtaliya və Texasda isti dalğaları müşahidə olunub. Bütün Avropada təhlükəli hava şəraiti barədə qırmızı meteoroloji siqnal xəbərdarlığı verilib, məlumatda qeyd olunub. Keçən həftə İmumdünya Meteorologiya Təşkilatı qeyd etdi ki, 1850-ci illərdə temperatur ölçmələri başlayandan bəri yer kürəsində belə bir şey olmayıb.